Deyirəm, al da sənə. Dedin, cıdır düzünə səndən qabaq çatacam. Gəldi məndən qabaq çatdı. Ay, bala, sən bilmirsən qardaşın söz verdi eləyir. Oğulcum, buralar doğurduğunu çox gözəl imiş. Hə, çox gözəldir. Amma heyif, hər adam gəlib buraları görə bilmir. İnşallah bizdən sonra çox adam gəlib görəcək. Salam, qardaşlar. Salam. Salam, əsgər. Tanıya bilmədi, hansı bölüydən sən? Birinci sabor, ikinci bölü. İkinci bölü? Hə, nə olub ki? O, sizdə bir əsgərin əfsanəsi gəzir. Bütün bölüyü xilas eləyib. Amma axırda özü şəhid olub. Hə, düzdür. Həmin əsgər mənim. Qardaşım, sən tarix yazmısan. Tarixi mən yox. Biz hamımız yazmışıq. Görürsən, bizi unutmayacaqlar. Siz bizə vətən həsrətini unutdurduz. Biz sizi unudarıq mı? Söz veririk. Yaşadıqca biz, yaşayacaq hər bir şəhidimiz. Dumanlı dağları başında durdum. Dumandan özümə bir xeymə durdum. Thank you.
bugünkü tarixə Zəfər marşı, Zəfər imzası ilə başlamaq gərəkirdi. Amma 2020-ci il məhz bugünkü tarix Azərbaycanın bağrı yarıldı. Hər ailə, hər ev bu günü bir vahimə ilə qarşıladı. Amma eyni zamanda qürurumuzun oyandığı günüydü. Bəli, 30 illik həsrətimizin oyandığı günüydü. Biz axı bu mesajı gözləyirdik. Qalx mesajını, döyüşə hazır ol mesajını gözləyirdik. Və hər kəs bilirdi ki, bu çağırışın sonu yalnız və yalnız zəfər olacaq. 30 illik həsrət hərənin ürəyində, hərənin qəlbində bir ağrı, bir acı və dilində bir mesaj. Qələbə, təki çağırış olsun. Ali Baş Komandanımız o çağırışı etdiyi gün, dəmir yumruğun bir araya toplandığı gün. Bu günümüzü zəfərimizin başlanğıcı kimi qeyd edirik. Amma bizi zəfərə aparan yolun təbii ki, qəhrəmanları var. Hər yolun, hər işin başında duranlar olduğu kimi zəfər yolumuzun başında duranlar. Ali Baş Komandanımızın çağırışına hay verənlər. Bir çağırışla sıraya düzülənlər. Bir çağırışla hazır ol əsgər mesajına hazır olanlar. Və həmin çağırışın sonunda bir xalqa, bir ölkəyə qürurunu bərpa edib azadlığı bəxş edənlər. Özləri isə göyün qübbəsinə mələklər olaraq çəkilənlər. Şəhidlik zirvəsi, hər kəsə nəsib olmayan bir ucalıq. Ömürləri qısa olsa da bir tarix, dünya var olduqca yaşayanlar. Şəhidlik zirvəsi, hər kəsin nail ola bilmədiyi, ucala bilmədiyi, heç yanından yel olub keçə bilmədiyi bir zirvə. Ölüm haqdır bu dünyada, amma torpaq uğrunda ölənlər heç vaxt unudulmur. Haqdan da uca olurlar, Allah qatına yaxın olurlar. Torpaq, əgər uğrunda ölən varsa, vətəndir mesajı ilə Azərbaycan igidləri yetişdi. Azərbaycan oğulları, qızları yetişdi. Onların qanından olanlardır hal-hazırda studiyamızda gördükləriniz. Onların qanını daşıyanlardır bugün incə səhərdə izləyəcəkləriniz. Əlimdə tutduğum üç rəngli, aylı ulduzlu Azərbaycan bayrağı isə şəhidimizin bükülüb evinə, ailəsinə təhvil verildiyi bayraqdır. Ağayev Ramil Mərdan oğlunun ailəsinə təhvil verildiyi bayraq. Bu bayraq uğrunda canlar getdi. Canlarla can oldun Azərbaycan. Bu bayrağı sahibəsinə təqdim etmək istəyirəm. Ağayev Ramilin bükülüb gəldiyi bayraq. Onun yarımçıq qalmış ömürgün yoldaşına. Nazlı qəmzəli dadından duzundan doya bilmədiyi həyatına və gəlinlik isməti, arı-abrı hələ də üstündə olan bir şəhid qürurunu daşıyan qadınına, yoldaşına, ömür dostuna təhvil vermək istəyirəm. Sevil xan, bugün bu acıdır bilirəm sizin üçün. Bir ömürdə bu acı ilə yaşayacaqsınız. Amma bu bayraqla siz və sizin kimi minlərlə gözəl gəlinlərimiz, qızlarımız bu acını qürur kimi yaşadacaq. Qarşınızda baş əyirik. Sizin və sizin kimi milyonlarla analarımızın, gəlinlərimizin, qızlarımızın, xonçası bağlı qalan nişanlı qızlarımızın, ata həsrəti yaşayan bax bu körpələri, acıyla onu bir ürəyinin bir kənarında bastırıb, sıxıb, qoruyub, saxlayıb onu qürura çevirən bax bu övladların. Çox sağ olun. Sağ olun ki, onların adını belə qürurla və uğurlu övladlarla davam etdirirsiniz. Bugün Azərbaycanın hər yerində məhz bu tarix anım günü kimi qeyd olunur və Cənab Ali Baş Komandanımızın məhz bu tarixi belə təyin etməsi çox önəmli anı idi, önəmli məqamı idi. Çünki bizim tariximizin unudulmayan səhifələri, qızıl hərflərlə yazılan məqamları var. Bax, bu da o qızıl hərflərlə yazılan məqamlardan oldu. Biz bu günü həm qürurla, həm acıyla qeyd edirik. Qürurla ona görə qeyd edirik ki, savaşa, döyüşə, vətən uğrunda mübarizəyə yola saldığımız yarlı yaraşıqlı, dağlar vüqarlı o igid oğullar bizə azadlığımızı, tam bütöv Qarabağlı Azərbaycanımızı qaytardılar. Amma acıyla ona görə anırıq ki, geridə qalan səhifəsi, boş qalan həyat kitabları. Amma o həyat kitabına mütləq ki, onların övladları öz uğurlarını yazacaqlar.
Hansı ki, bugün biz o övladları həqiqətən də çox böyük uğurlarıyla dəvət etmişik studiyamıza. Fəxri xiyabanımıza dəhşətli dərəcədə bir axın var. Öncəliklə bunu vurğulamaq istəyirəm ki, Azərbaycanın hər yerindən, hətta xarici turistlər belə bugün 2-ci Fəxri xiyabana şəhidlərimizin məzarlarını ziyarət etməyə gedirlər. Xüsusi qurumlar, nazirliklər, özəl şöbələr, hər kəsə ayrı-ayrılıqda vaxt verilib ki, şəhidlər xiyabanı ziyarət etsinlər, ailəsindən, evindən, övladları ilə, doğmaları ilə bərabər ziyarətə gedən insanlar. Ziyarət edin, ailələrinizə, balalarınıza, övladlarınıza göstərin. Bu tarix var olduqca biz varıq və var olmaq üçün də biz bu tarixi yaşatmalıyıq. Və mən davamlı olaraq bu barədə danışacağım, qonaqlarımla həmsöhbət olacağım. Çünki bugün məhz şəhid ailələri ilə yanaşı sənət nümayəndələri də qonağımız olacaq. Öncəliklə mən Zəfər qrupuna bir təşəkkürümü bildirmək istəyirəm. Zəfər Sədası Xor qrupu, uşaqlar, çox təşəkkür edirəm sizə. Çox minnətdaram. Hər biriniz ayrı-ayrılıqda bir qürur yerisiz, bir and yerisiz. Mən arzu edirəm ki, hər zaman özəl günlərdə, bayramlarda, bizim ölkəmizin xoş günlərində sizin səsiniz, sədanız, bax bu gözəl nəfəsiniz gəlsin. Amma mütləq ki, sizin adınızın üzərində bir möhür, bir sizə yol açacaq. Sizin ömür boyu bir mayaqınız olacaq möhür var ki, o da valideynlərinizin, atalarınızın şəhidlik zirvəsində olmasıdır. Siz Allah qorusun, hər biriniz bizə onların əmanəti, siz baş tacımızsız, and yerimizsiz. Sizə çox təşəkkür eləyirəm və sizi uğurla yola salıram. Buyurun, sizi yola salaq, təşəkkürlər. Keçə bilərsiniz, buyurun mən bala, buyurun. Görək, şinə qurban olun. Və studiyamda gördüyünüz yeniyetmələr, gənclər. Əli bəy Əbdürrəhmanov, polkovnik leytinant Əfqan Əbdürrəhmanovun oğlu. Əli, xoş gəlmişsiniz. Bugün, təkcə bugün deyil, ümumilikdə bir qürur daşıyıcısı olmağınız, düşünürəm ki, yeniyetmələk yolunda bir sıxıntı, bir acı olsa da, amma bunu zamanla, illər keçdikcə, yaşa dolduqca daha yaxşı hiss edib bir qürur yeri olduğunu biləcəksiniz. Və birazdan bizim studiyamızda əyləşən gənclərimizin, tələbələrimizin ətraflı uğurlarından dediyim kimi danışacaq. Amma mən növbəti qonağımızı, növbəti şəhid övladını da təqdim etmək istəyirəm. Aysun Ağazadə, şəhid Ramil Ağayevin qızı. Bu arada xatırladım ki, Azərbaycan Dövlət İqtisad Universiteti Qida Mühəndisliyi fakültəsinə qəbul olub Aysun. Təbrik edirik Aysun, uğurlarına çox sevinirik. Biz araşdırmalar edəndə, məhz sizi, gənclərimizi, yeniyetmələrimizi axtaranda bugün çünki sizin bütün dünyaya mesajınızı göndərəcəyiniz. Onlar yoxdur, onların nümayəndəsi, onların mirası biz varıq, biz ayaqdayıq. Biz onların yolunu, uğurlu yolunu təhsilimizlə, həyatımızla, düzgün doğru həyat tərzimizlə davam etdirəcəyik. Mesajınız çox önəmlidir. Çünki bizi dünyanın hər yerindən izləyirlər. Uğurumuza sevinən ölkələr də, sevinməyənlər də, ayağımızdan çəkənlər də. Ona görə düşünürəm ki, siz hər biriniz gələcəyin Azərbaycanın fəxri nümayəndələri olacaqsınız. Və növbəti qonağımız Aysu Elzamin, şəhid polkovnik leytinant Elzamin Təhməzovun qızı, Azərbaycan Dövlət Tibb Universiteti müalicə profilaktika fakültəsi. Xoş gəlmişsiniz. Bu mənim üçün çox uğurlu bir yoldur, həqiqətən də. Mən düşünürəm ki, onlar zaten sizi görürlər, onların ruhu sizə duaçıdır, onların illərlə arzuları, sizə sərf etdiyi əməkləri ki, övladım böyüyüb, məhz bu işin sahibi olacaq, mən onun bu uğurlarını görəcəm deməkləri. Onlar inanın ki, var olanlardan, evladının yanında sağ olanlardan daha çox görüb, daha çox sevinirlər. Aysu, təbrik edirik sizdə əzim və bu arada Əli bəyin də mütləq ki, qəbul olduğu universitetdə uğurlarını mütləq deməliyəm. Bir daha xatırladım, Əli bəy Əbdürrəhmanov, şəhid polkovnik leytinant Əfqan Əbdürrəhmanovun oğlu Çexiyanın ən nüfuzlu universitetlərindən biri olan Charles Universitetinə qəbul olub. Deyiləcək sözüm yalnız və yalnız
bugünkü günə, bu uğurunuza, bu gedəcəyiniz yolda nailiyyətlərlə uğurlayacağınız, addımlayacağınız yolda sizi alqışlamaqdır. Çünki bu alqışa layiqsiz. Onların adını, onların nüfuzunu qoruyaraq, mütləq ki, hər bir insanın həyatında zədələr olur, zərbələr olur. İnsanlar var, övladlar var ki, bayaq söylədiyim kimi, var olduğu halda valideyn diqqətindən, valideyn sevgisindən məhrum olur, amma yenə də qürurla ayaqları üstündə durmağa çalışır. Amma sizin arxada bir qürurunuz var. Çünki sizi görən gözlər var. O mələk gözlər və o dualar hər zaman üzərinizdədir. Uşaqlar, çox istəmirəm mən sizin üzərinizə getmək. Zaten bilirəm ki, bu yeni yetməlik dönəmində aldığınız acı, aldığınız zərbə bir depressiya tərəfindən mi deyək, bir psixoloji tərəfindən mi deyək, sizə vurduğu zərbəni vurdu zamanında. Amma hər biriniz bizim and yerimiz, qürur yerimizsiz. Hər uğurunuzda yanınızdayıq. Mən istəyirəm ki, öncəliklə özünüz bugün üçün şəhid övladı adını daşıdığınız böyük bir qürurla bir təqdimatlarınızı edəsiniz. Əl mikrofonlarımız var, buyurun, danışa bilərsiniz bu mikrofonları alaq. Buyurun, eşidək səsinizi, digər mikrofonu da əlbəy siz ala bilərsiniz. Buyur Aysun, Əvvəla bizi bura dəvət etdiyiniz üçün çox sağ olun, Səli xanım. Mən çox fəxr edirəm ki, bugün Ramil Ağayev kimi qəhrəman bir atanın övladıyam. Atam çox istəyərdi universitetimi qəbul olmağımı, ən böyük arzularından biri idi həqiqətən və mən bugün çox xoşbəxtəm ki, onun bu böyük arzusunu yerinə yetirdim və əminəm ki, o bugün yanımızda olmasa da və o bizi görür və o da bizimlə fəxr edir. Mütləq ki. Onun ruhu hər zaman sənin çiyinlərin üzərindədir, hər zaman yanındadır. Aysun da eşidək, gələcəyin həkimi olacaq Azərbaycanımıza. Sağlıq, səhhət bəxş eləyəcək gözəl xanım həkimimiz olacaq Aysun. Təbrik edirəm Aysun sizi də. Buyur əzim. Təşəkkürlər. Digər mikrofona danış mənim gözəlim. Təşəkkürlər ilk növbədə təbrikiniz üçün və diqqətiniz üçün, dəvətiniz üçün. Bugün anım günüdür, yəni gerçəkdən hüzünlə qürurum qarışdığı və nə hiss eləməli olduğumu tam olaraq bilmədiyim bir gündür. Amma çox qürur duyurdum mən atamla, atam şəhid olduqda, hüzün və qürur duyurdum və onda dedim ki, mən də atama, yəni fizikən yanımda olmasa da bu qürur hissini yaşadacam. Və bugün sözümü tutdum. İnan, ən gözəlini yaşatmışsan. Çünki onlar ölmürlər, onlar yaşayırlar, onlar var və o qüruru yaşayır səninlə bərabər. Çünki dediyi kimi, Aysun da dedi kimi ki, arzuları idi atamın ki, mən tələbə olum, məhz belə bir təhsil alım. Nə gözəl ki, hal-hazırda bax, o qüruru yaşayırsınız və borcunuzu sanki yerinə yetirmiş sayılırsınız onların da ruhu qarşısında. Bəli, və mən düşünürəm ki, atam və atam kimi hərbiçilərimiz xalqımızın həyatına toxundular. Ümid edirəm ki, mən də gələcəkdə xalqımızın həyatına toxunaram. Və atıma verdiyim sözü tutmağa davam edəyərəm. Təşəkkürlər. İnşallah, inşallah. Buyur, Əlbəy, eşidək sizi. İnşallah, tələbəlik yollarında sizə bol şans uğurlar arzuluyuruq. Əvvəla sizləri və bütün Xəzər televiziyasını izləyən və dinləyən tamaşaçılarımızı salamlayıram və xoş günlər arzu edirəm. Az öncə də qeyd etdiyiniz kimi, bugün anım günüdür və yaşım artdıqca bugünün necə dəyərli, önəmli bir gün olduğunu daha da yaxşı başa düşürəm. Nələr etdiyimizi, nələr qazandığımızı daha çox anlayıram və bu mənim üçün bitməz-tükənməz bir motivasiyadır. Bu motivasiya sayəsində də çalışacağım ki, atamın ruhunu hər zaman yaşadım. Tək atamın yox, bütün şəhidlərimin. Çünki ilk növbədə mənə şəhid övladı deyirlər. Yəni, biz hamımız bir-birimizi təmsil edirik. Və çalışacağım ki, bu yükün altında əzilməyim, hər zaman irəli gedim və digər bacı və qardaşlarıma da eyni şey arzulayıram və təbrikləriniz üçün minnətdarlığımı bildirirəm. Çox-çox təşəkkür edirəm. Bu adı özəlliklə vurğulamaq istəyirəm. Əlinin dediyi kimi, mənə şəhid övladı deyirlər. Bu bir ayrıcalıqdır, bu bir statusdur. Bu digərlərindən bir addım öndə olmaq deməkdir. Belə bir hadisə baş verib, o bir ortam, danışırlar. Orada hər bir insanın, belə deyək, biz ölkə olaraq, xalq olaraq, dövlət olaraq məhz həmin gün, məhz bir araya toplanıb vətənimizi qorumaq üçün bir olduq. Dostu, düşməni unutduq öz içimizdə.
qohum, əqraba, bir-birini tanıyan, tanımayan hamı bacı qardaş oldu. Hamı ana, bacı, ata, oğul, qız oldu bir-birinə. Bir ölkə olaraq, bir yumruq olduq. Yumruq bu deməkdir. Bir əldə beş barmaq var. Bükürsən, bir yumruq olur. Biz məhz həmin gün bir yumruq olduq. Amma ayrı-ayrılıqda, həyatımızda, hansısa bir söz-söhbət olanda, məktəblər olsun, universitetlər olsun, şəhərdə kiminləsə bir sözün çəp gələndə olsun, orada bir kəlmə deyəndə şəhid övladıdır, sanki sərin sular sərpilir. Bir sakitlik, bir hüzün və məsələ artıq həll olub. Belə bir anlayış var içimizdə, ürəyimizdə. Bu, doğrudan da böyük bir sözdür. Böyük anlamı olan bir sözdür ki, zamanında Kitab-ı Dədə Qorquddan bizə qalan bir söz, bir miras, qadınlar gəldiyi yerdə sakitlik olar, hüzün olar. Qadın baş örtüyünü atarsa, orada davalar, sözlər, söhbətlər, müsibətlər, qırğınlar dinər, susar. Bax, şəhid adı, şəhid andı ondan da üstün olub həyatımızda. Məhz o şəhid övladı adı gələndə hər şey yeri yerinə oturur. Şəhid anası, şəhid bacısı, şəhid həyat yoldaşı, yoldaşı sözü gələndə. Sevir xan, istəyirəm ki, bax, elə o statusu daşıyan qürurlu bir Azərbaycan xanımı olaraq sizin də anım gününə bir mesajınız olsun. Əvvəla salamlayıram bizi izləyən ekran qarşısına bütün izləyicilərimizi. Və burdan kanal rəhbərinə təşəkkür edirəm ki, şəhid ailələrinə bugün xüsusi olaraq qayğı zaman ayırdılar. Övladımızın da dediyi kimi, həqiqətən də bugün qürurla hüzün qarışıb bir-birinə. Bizim üçün nə qədər çətin olsa da bir o qədər də qürurlu bir gündür. Az deyil, 30 il həsrətində qaldığımız torpaqlarımızı bugün bizim şəhidlərimiz, qəhrəman oğullarımız azad eləyiblər. Mən bir şəhid xanım olaraq bütün şəhidlərimizin qarşısında baş əyirəm. Sizin üçün hər an, hər gün, hər gecə nə qədər acıdır, nə qədər ağırdır və iki yükü üzərinə alaraq bir qadın olaraq bütünlükdə bax, bu məsuliyyəti daşımaq nə qədər çətindir, bu hər birimizə aydındır. Bəlkə də bəzi insanlar adi günlərdə, sıradan günlərdə unudurlar, amma belə günlərdə mütləq ki düşünürlər, mən olsaydım nə edərdim? Allah bir güc verir, bir qüvvət verir. Siz çox gözəl vurğuladınız, Vüsalə xanım. O deyir sizi ən çətin anda belə. Adicə maşınla harasa gedirsən, haradasa bir dayanırsan tıxacda, bir kəlmə deyirsən ki, bax, bugün mən bura efirə gələndə tıxac var idi. Sağ olsun, bizim dövlət yol polisimiz yol aça-aça gedirdi. Bir kəlmə dedim ki, biz şəhid ailəsiyik və efirə tələsirik. Bizim üçün o qədər gözəl yolda şərait yaratdılar ki, bugün biz vaxtında bura gəlib çatmağımız üçün. Həqiqətən də elədir. Hər hansı bir yerdə, bəli, bir kəlmə deyirsən ki, adicə bugün bizim Aysu balamız, bilirsiniz, universitetdə hər gün gedilməlidir. Dünən dekanlarının, direktorun qəbulunda olub deyib ki, bəs sabah anım günüdür, biz Xəzər TV-yə dəvət almışıq, şəhidlərlə bağlı orada iştirak eləyəcəyik. Qalxıb ayağa Aysu deyib ki, şəhidlərimizin qarşısına baş əyirəm, Allah şəhidlərimizi rəhmət eləsin, narahat olma Aysu deyib, ged, hər şey qaydasında, yolunda. Yəni, baxırsan ki, doğrudan da elədir. Getdiyimiz hər bir yerdə bizə əlbəttə Ali Baş Komandanımızın tapışırığı ilə bu olunur. Ali Baş Komandanımız xüsusi olaraq şəhid ailələrinə tapışırıq, diqqət, bütün dövlət qurumlarına tapışırıq verilib ki, şəhid ailələrinə ölkəmizdə xüsusi olaraq qayğı və diqqət göstərilməlidir və həqiqətən də biz bunu hər yerdə görürük. Bəli, bəli, bu mütləqdir. Dediyim kimi, hər kəsin, hər bir vətəndaşın, hər bir qurumun borcudur ki, onların hər hansısa bir problemində ki, onu atası, qardaşı, oğlu həll edə bilərdi. O zaman onların yanında bizik. Çünki biz hər birimiz borcluyuq bunu etməyə. Və mən istəyirəm ki, hal-hazırda ekran qarşısında əyləşib, bugün hansısa səngər dostumdan, yoldaşımdan danışılacaq, bəlkə kiminsə balasını gördüm, xatirəsini, yadigarını gördüm ki, o mənimlə bərabər səngərdə olanda danışırdı övladından və s. və ilaxır kimi istəklərlə ekran qarşısında əyləşən qazilərimizə, sevgilərimizi, salamlarımızı göndəririk. Qarşılarında baş əyirik onların da. Hər birinin canında
yaşında, sağlığında olan ağrıları, acıları tezliklə şəfa tapsın. İnşallah Allah Taala sizə yar yardımcı olsun. Siz də bizim qürur yerimizsiz, baş tacımızsız, and yerimizsiz. Mütləq ki, onların hər hansısa bir sorunu, problemi, sağlıqlarında olan, səhhətlərində olan hansısa bir cüzi problem belə həllini tapmalıdır. Bunun üçün dövlətin özəl ayırdığı qurumlar var, müalicələri üçün ayırdığı vəsait var ki, bu vəsait sayəsində onlar müalicələr alırlar və əlavə təbii ki, əmək haqqıları alırlar ki, onunla özlərinə, səhhətlərinə, ailələrinə baxa bilsinlər. Bütünlükdə zaman keçdikcə, vaxt vədə keçdikcə bu problemlər daha belə deyək də, problem halından çıxacaq, həllini tapacaq. Çünki Azad Qarabağımızda yeni işlər görülür, yeni infrastruktur bilirsiniz ki, bərpa olur. Artıq bütün şəhərlər öz gözəlliyinə qovuşur. Torpağımız, daşımız çiçək açır, boz qayalar çiçəkləyir. Bu o deməkdir ki, öz övladı öz anasını, bacısını, qızını, oğlunu gözləyən torpaq da artıq bir başqa cana gəlib və biz istəyirik ki, bugünkü günümüzə, bugünkü günümüzün həm qüruruna, həm hüzününə bir də sənət aləmi ilə rəng qataq. Söyləmişdim sizə ki, sənət nümayəndələri də bugün qonağımız olacaq. Onlar da öz payını, öz işlərindəki məhz anım gününə, əsgərlərimizə, şəhidlərimizə, qazilərimizə olan dəstəklərindən danışacaqlar. Özəlliklə bugün çox dəyərli xanım aktrisamız qonağımızdır. Mən istəyirəm ki, onu təqdim edeyim. Azərbaycan Respublikasının əməkdar artisti Hüsniyə Mürvətovanı qarşılayıram. Hüsniyə xanım, xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Xoş gəldiniz. Buyurun, əyləşin. Hüsniyə xanım illərlə sənət aləmində, uğurlu fəaliyyətində, can könüldən məhz obrazlarıyla şəhid anası, şəhid bacısı, şəhid xanımı kimi obrazları canlandıraraq məhz o xanımların, o qızların yarasına məlhəm olub. Onların danışmayan, dinməyən tərəfini dindirib, göstərib. Onların acısını bütün ölkəyə, hətta bütün dünyaya bəyan edib. Çünki bilirsiniz ki, bir ölkənin incəsənət sahəsi çox önəmlidir ki, ölkənin mədəniyyətini, incəsənətini, tarixini, kimliyini göstərsin, adət ənənəsini göstərsin ki, Hüsniyə xanım da bax belə aktrisalarımızdandır ki, hər zaman cani könüldən səngərlərə, tamaşalara gediblər, dəfələrlə. Xoş gəldiniz. Belə bir ağır gündə, əslində həmçinin də bizim uğur günümüzdə, zəfərə aparan yolumuzda sizinlə görüşürük. Amma bilirəm ki, deyəcək sözünüz var. Təşəkkür edirəm dəvətiniz üçün. Salamlayıram sizləri. Əlbəttə ki, bugün həm çox kədərli, həm də qürur duyduğumuz bir gündür. 30 illik həsrətimizə son qoyulan bir günün başlanğıcı olan bir gündür. Bildiyiniz kimi Bakı Bələdiyyə Teatrı, təkcə mən yox, Bakı Bələdiyyə Teatrı olaraq biz həmişə ən çox teatr olaraq səngərlərdə, əskərlərimizin önündə çıxış eləyən teatrıq. Yəni, bunu hər kəs bilir. Hətta bizim teatr haqqında bir döyüşən teatr kitabı da çıxıb. Amalia xanım bizi milli ruhda tərbiyələndirib. Özü necə nə gözəl başlıqdır, döyüşən teatr həqiqətən də. Özü vətəninə bağlı bir xanım idi, bir sənətkarımız idi. Bəli, Allah rəhmət eləsin sənətkarımız. Və bizi də həmin o milli ruhda tərbiyələndirdi. Biz inanın ki, bir əskər kimi nə zaman lazım olubsa biz ön cəbhədə də olmuşuq, əskərlərimizin yanında da olmuşuq. Hətta xarici dövlətlərdə də olanda orada da əskərlərin qarşısında çıxış eləmişik, Türkiyədə olub belə bir şeylər. Və mən müharibə başladı. Bilirsiniz ki, hamımız çox həyəcanlıydıq. Çox həyəcan keçirirdik. Gücümüz yalnız dualara çatırdı bir ana, bir bacı olaraq. Gecə gündüz dualar edirdik. Amma istər-istəməz mənim ürəyim çəkirdi. İstəyirdim ora gedim, əskərlərimizi görüm. Bir gün özüm Abdullah müəllimə zəng elədim. 2 oktyabr zəng elədim. O mənim səsimi orada diktafona qoydu əskərlər üçün. Orada çıxışlar elədik. Hansısa bir parça dedim. Dedim, amma mən çox istəyərdim ki, əskərlərimizi görüm Abdullah müəllim. Çox istəyərdim mən orada olum. Mümkündürmü belə bir şey? Dedi, sabah nə inirsiniz? Saat 6-da. Dedim, mən hazır. Nə zaman desəz? Zabitlər evinin orkestri, intiqam, ehtiram. Ehtiram xalq müğənnimiz və mən getdik. Getdik Gəncəyə, orada əskərlərimizlə görüşdük, hətta məktub, əskərə məktub da yazdıq, imzamızı qoyduq. Əskərə məktub kampaniyasında bəli, bəli hamımız bəli, istirak etmişik. Çünki və oradan da biz getdik Daşkəsənə, Daşkəsəndən də Murovdağa. İnanın ki, oktyabrın 3-ü idi, orada bir soyuq vardı, orada bir şaxta vardı. Mənə 2 buşlat geyindirmişdilər üst-üstə, mən əsirdim.
O video görüntü də var, necə? Yəni, o vaxt icazə vermirdilər bizə çəkməyə. Ehtiram belə selfie çəkmişdi bir muğam oxuyanda. Mən də əskərlərimizə bayraq şeiri dedim. Orada Abdullah müəllim əskərlərimizə bayrağı təqdim elədi və onlar maşının arxasındaydılar, o Bartavoy deyirlərdi orada. Təsəvvürləyin bizim keçirdiyimiz hissləri. Həm qürur hiss eləyirdik, həm də bir kədər vardı əlbəttə ki içimizdə. Çünki müharibəyə yola salırıq. Bilirik ki, bunlardan bəlkə də çoxusu geri qayıtmayacaq. Baxın, biz görüntüləri təqdim edirik. Bax, bu həmin səsədə. Amma orada qoymuşum. I know. İnşallah. Al, öp, qəbul elə. Bu balaca bir, yəni onu ehtiram gizli çəkmişdi. Hətta sonra gələndə mən istədim onu paylaşmaq, o zamanlar icazə verilmirdi. Mən onu saxladım və illər sonra il təbii ki, o zaman qadağalarımız vardı. Yerləri, məkanları göstərməmək. Sonra mən onu Abdullah müəllimə də göndərdim. Onun xəbəri yox idi heç. Abdullah müəllimə də göndərdim. Dedi ki, "Ay xanım, mən deyir çox təsirləndim, hətta ağlamışdı." Dedi, "Bilirsinizmi, bu əskərlərdən çoxusu geri qayıtmadı." Yəni biz yaşadıq bu tarixi anları, yaşadıq bu qürurlu hissləri, yaşadıq biz tarixi yaşadıq. Biz tarixi yaşadıq. Bundan gözəl nə ola bilər? Mən sırağa gün Füzulidə idim. Həmin o şəhidlərimizin evladlarının qarşısında çıxış elədik. Biz Zəfər İctimai Birliyi Raquf Orucovun, polkovnik leytenant Raquf Orucovun şəhidimiz. Onun həyat yoldaşı Sevinç xanım məni dəvət elədi ki, dedi Sinyə xanım, biz belə bir tədbir keçirilik. Deməli, düşərgənin bağlanışı idi, şəhid evladları üçün düşərgə keçirilmişdi 3 günlük. Onun bağlanışı idi, bizi dəvət elədi mən və teatrımızın aktyoru Tural Əhməd, biz getdik. Bu sonudur. Bu da oradakı çıxışımızın sonuydu. Nə deyim, Müsailə, yəni, yenə də deyirəm, çox ağrılı və həm də qürurlu hisslərdir. Mən prezidentimizin qarşısında baş əyirəm, mən ordumuzun qarşısında baş əyirəm. Bu sevinci bizə yaşadan o igid oğulların qarşısında və onları bu dünyaya gətirən anaların qarşısında, sizlərin qarşınızda baş əyirəm. Yaralı ürəyinizdən öpürəm. Nə deyim, Müsailə? Hüseyin xanım, biz davamlı olaraq danışacağıq və bugün də o səsinizi, sədanızı, vətənpərvər ruhumuzu coşduran gözəl şeirlərinizdən istəyəcəm sizdən. Mütləq ki, bu da olmalıdır. Nə qədər qürur duyuruqsa, hər zaman bu tərəfimizi öndə saxlamalıyıq. Mütləq, yəni bilirsiniz, bu həmişə belə olub ki, incisənət xadimləri, biz həmişə ordunun yanında olmalıyıq. Yəni, bu bina qədimdən, əvvəllərdən belə olub ki, həmişə incisənət xadimləri məsk ediblər əskərlərə ruh verməyə, stimul verməyə. Çox önəmli. Bu mənim borcumdur. Mən heç bir böyük iş filan görməmişəm. Bu mənim bir vətəndaş kimi, bir incisənət xadimi olaraq, bir aktrisi olaraq mənim borcumdur. Mən başqa bəs necə kömək eləyə bilərəm? Hər kəs öz bacardığını etməlidir. Mən də öz sənətimdə əskərəm və bunu etməkdən qürur duyuram. Hər birimiz. Bəzən belə bir deyim var, deyir, çox savadlı olar bilər bir insan, amma yəni, onu sadəcə yazıyla mı, işi ilə mi, işinin gedişatı ilə mi göstərə bilər? Danışmaq, demək, bəzən hissləri paylaşmaq, bölüşmək hər adama nəsib olmur ki, bunun üçün peşəkarlar var, bunun üçün o işin başında duranlar var. Olsun televiziyada aparıcılar mı deyək, və yaxud da müğənnilər mi, qirayətçilər mi, şairlərimiz mi, aktyorlarımız mı ki, onlar iç səsimizi, ürək səsimizi göstərirlər və təqdim edirlər, biz də dinləyib deyirik ki, hə, bu mənim ürəyimdən keçənləri idi ki,
bax, sizin dilinizdən eşitdim. Davamlı olaraq dediyim kimi sənət adamları qonağımız olacaq. Bugün həm and yerimiz olan şəhidlərimizi anırıq, həm qürurumuzun bərpasını, böyük bir zəfərimizi uğurla qeyd edirik bugünkü gündə. Amma mən istəyirəm ki, bizim hər birimizin Xəzər ailəsi olaraq dünən gecədən o görüntülərdən sonra nə qədər həssaslığımızı anladım. Çünki tamaşaçılarımız da bilirlər, hər birimiz sosial şəbəkələrimizdə də paylaşdıq. Gün açılandan televiziyamızda da zaten təqdim olunur bu həssas, bu təsirli video çarx. Mən heyətimizə, əziyyəti keçən bütün həmkarlara, dostlara təşəkkür edirəm. Uşaqlar, çox gözəl bir təqdimat və mövzu o qədər incə, o qədər incə toxunuş və o qədər bir həssas nöqtədir ki, çox-çox təşəkkür edirəm. Düşünən beyninizə, hazırlayan ürəyinizə sağlıq. Bu video çarxı izləyək, elə cənnətdə olan şəhidlərimizin qarşısında bir daha baş əyirik. Da səni. Dedin cıdır düzünə səndən qabaq çatacam. Gəldi məndən qabaq çatdı. Ay bala, sən bilmirsən qardaşın söz verdi eləyir. Oğulsun, buralar doğurduğunu çox gözəl imiş. Çox gözəldir. Amma heyif hər adam gəlib buraları görə bilmir. İnşallah bizdən sonra çox adam gəlib görəcək. Salam, qardaşlar. Salam. Salam, əskər. Tanıya bilmədi, hansı bölüydən sən? Birinci sabor, ikinci bölü. İkinci bölü? Hə, nə olub ki? O, sizdə bir əskərin əfsanəsi gəzir, bütün bölüyü xilas edib, amma axırda özü şəhid olub. Hə, düzdür. Həmin əskər mənim. Qardaşım, sən tarix yazmısan. Tarixi mən yox. Biz hamımız yazmışıq. Görürsən, bizi unutmayacaqlar. Siz bizə vətən həsrətini unutdurduz. Biz sizi unudarıq mı? Söz veririk. Yaşadıqca biz, yaşayacaq hər bir şəhidimiz.
Qaynar xanım, Qasımova, xoş gəlmisiniz. Çox sağ olun, teşəkkür. Belə bir gündə, qürurlu günümüzdə Fərqanə xanımın bu gözəl səsi, sədası proqramımızdan eşidilsin istədik. Dəvətimizi qəbul etdiyinizə görə təşəkkür edirəm Fərqanə xanım. Və bu gözəl ifa, bu tükürpədən, bu canımızdakı ağrını, acını haradasa məhz sözləri ilə həfiflədən bir ifa. Tərəf müqabiliniz var ifada. İstəyirəm ki, biz yazarların adını çəkək. Yazarların adını mən demişdim, yadımda deyil, o Qabil demişdim, səversinlər. Qabil sözlər Qabil ədalətə. Bəli, Qabil ədalətədir. Musiqisi isə Elmir Mədətoğlu. Ay, sağ olun. Və bunu bu Suma xanımla oxuduq, Suma Tapdıq qızı ilə oxuduq. Mən təəssüf ki, bilmədim ki, bu hazırlıqlı olsaydım, əlbəttə onunla gəlib ifa eləyərdim. Buradan da salamımızı yetirirəm. Və bu işlərdə, bu necə deyim, təkcə bu xalqın, necə deyim, daşın, divarın, torpağın ağrısı deyil, insanların içində qalan, qanlı bir yaddaş kimi, qürurlu bir xatirələr kimi, canımızdan can gedən insanların ruhları həmişə bizimlə olacaq və o rəfələrdə əlbəttə ki, bax, bu cür nə əsərlər yarandı ki, təbii ki də yaranmalı idi. Çünki bizim vətənpərvərliyimiz, hər bir kəsin vətənpərvərliyi öz əməyindən, öz sənəti ilə mütləq o rəfədə üst-üstə gəlməli idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların valideynlərinə, əzizlərinə, bütün xalqımıza hər zaman Allah səbir versin. Bu yara bizim qəlbimizdən getməyəcək, amma onun qürurla hər zaman anmağı Allah bizə, xalqımıza çox görməsin. Təbii ki, bu qürur yerimizdir, bu and yerimizdir və çox gözəl vurğuladınız ki, Allah bu qüruru belə anmağı bizə çox görməsin. Onun üçün biz bunu yaşatmalıyıq və bizdən sonraki nəsillərin də unutmamasını çalışmalıyıq ki, qoruyaq. Necə ki, məktəblərimizdə, bunu hər zaman deyirəm, bax, belə mövzularımızda və gündəlik mövzularımızda tərbiyə, əxlaq, vətən sevgisi öncə ailədən başlayır. Sonra bağça, məktəb, təhsil ocaqlarının burada çox böyük rolu, əməyi var. Televiziyaların çox böyük rolu, əməyi var ki, olduğumuz cəmiyyətin, elə şəhərimizin şəhərdən asılan bir bayrağın belə bayraq sevgisinə, bayraq qüruruna o qədər böyük təsiri var ki, biz nə gözəl ki, türk soylu xalqlardanıq, nə gözəl ki, türk qanı daşıyırıq. Türkün bayrağı həqiqətən də qürur yeridir, and yeridir, şərəfidir. Özündən və ailəsindən belə öncə gəlir bayrağı. Bax, bu yetişdirdi bizi. Bu sevgi bizi bugünkü qəhrəmanları anacaq gücə gətirib çıxardı. Bu sevgi bugünkü şəhidlərin yolunu çizən bir sevgi oldu. Və mən istəyirəm ki, Aysun Elzəminin atasının ona yazdığı, daha doğrusu bir şeir var. O şeirdən danışaq. O şeirin də çox geç saatları idi. Aysun, sən onu bizim redaktorlara göndərəndə və biz istədik ki, bugün o mövzuya toxunaq. Çünki nə qədər savadlı, təhsilli, dünya görüşlü,
belə deyək, dünyaya gözəl baxışlı bir yeniyyətmə bir gənc olsan da, mən düşünürəm ki, məhz bu məqamı ananda bir kövrək, bir həssas yerin olur və bu sənin üçün ən özəl əşyadır, ən özəl neymətdir deyim, bir sərvətdir mi deyim. Çünki bu sənin həyat yoluna çıraq salacaq, ondan sənə miras qalacaq ən gözəl sözlərdir. Yenə də sənin istəyinlə, sənin belə deyək də öz dilindən eşitsək, mən düşünürəm ki, daha gözəl olar. Bilmirəm nə dərəcədə özünü toparlı deyə biləcəksən mi, istəyirsən mi ümumiyyətlə demək? O sözlər mənim üçün çox dəyərlidir, amma onu indi deyə bilməyəcəm. Çünki... Demək istəmirsən. Telefonda var mı? Varsa mən oxuyum mu? Orada təqdim edirik, elə o əl yazması ilə, elə o cızma qara ilə, atadan qalan beli olub, hə? Elə bu cızma qaradır. Can, qurban olaram sənə. Sən mənim gözümün ağı qarası, yediyim yeməyin dadı sanay su. Sənsiz keçən günüm ürək ağrısı. Qaranlıq gecəmin ayısan, ayısı. Qurban olaram sənin gözyaşlarına, kövrəlmə və mənim üçün həqiqətən də bunu deyirəm, bir acıdır ürəyimizdə, kövrəlməmək mümkün deyil. Amma sən onun cənnət dünyasının da elə həmişə ayı, günəşi olacaqsan və bugün bu qürurla yanaşıb, dediyim kimi, bir acı var içimizdə, ürəyimizdə. Bu mövzuya, bu söhbətə toxunub, eşidib də kövrəlməyən, ürəyindən bir sızıltı keçməyən insan bizdən deyil düşünürəm. Yenə, nə qədər daş qəlbli ola bilərsən, nə qədər vətən adı sənin üçün anslaq bir fikir ola bilər ki, sən bu acıya, bu günə, ümumiyyətlə günlük həyatımızdaki şəhid mövzusuna, hələ yeni olan bir yaramıza, belə deyək də, toxunanda mümkün deyil ki, gözündən yaş gəlməsi, mümkün deyil ki, bir həssas olmayasan, mümkün deyil ki, olduğun yerdə mühitdə özünü yığışdırmayasan. Bayaqki sözümüzə dəlalət eləyirəm ki, mütləq ad gələndə, statusu gələndə şəhid ailəsi, şəhid övladı, hər kəs bir çəki düzən verir özünə və çalışır ki, hansısa bir mövzunu, hansısa bir ağrını, acınımı toparlasın. Çünki onların gücünün yanında bizim cüzi problemlərimiz bəzən doğrudan da gülünc görünür ki, bu acı bir qadının, bir gənc, gözəl, hələ o çiçəyi burnunda, arzuları, xəyalları başında, sevdasında olan bir qadının bayrağa bükülmüş bir həyat yoldaşını avuşuna almağı, onun tabutuna girib onu sonsuz məzara və haqq dünyasına yola salmağı. Bu acılar çox insanlara tanışdı, çox ailələrdə, hər birimizin hansısa qohumunda, tanışında, yaxında, bir qonşumuzda, yəni bir uzaqlıqda mütləq ki, bir şəhidimiz var. Çünki həmin tarix, həmin gün bütün Azərbaycana qəlb yarası oldu. Hər regionumuzda, hər şəhərimizdə, hər zonada, hər küçədə şəhid adlı verilən məktəblərimiz, təhsil ocaqlarımız. Bax, elə mən özəlliklə bunu vurğulamaq istəyirəm. Hər yer, hər rayon istəyərdim ki, bu aksiyanı etsin və dövlət tərəfindən düşünürəm ki, bu heç də pis qarşılanmaz və icazə verirlər. Necə ki, Gəncəyə gedəndə, Şəmkirə gedəndə yol boyu şəhidlərimizin şəkilləri vurulub. Biz oradan keçəndə mütləq ki, insan əgər avtomobildə bir səs varsa, bir musiqi səsi varsa, onu alıb baxırsan, uşaqlara belə göstəririk ki, baxın. Məsələn, dəfələrlə olub ki, mən gedəndə öz övladıma özür istəyirəm, böyüklərdən demişəm ki, bax, bu bizim torpaq uğrunda can verən igid oğullarımızdır. Təbii ki, dərsliklərdən keçirlər, bilirlər, öyrənirlər, müəyyən tədbirlər keçirilir məktəblərimizdə, bağçalarımızda, universitetlərimizdə. Amma baxmalıdırlar, görməlidirlər. Gözümüzün önündə olmalıdır bu ki, hər zaman yadımızda, yaddaşımızda olsun. Və Əli bəy atasının əşyalarını gətirmişdi bizim üçün. Mən istəyirəm ki, o əşyaları təqdim edək. Hal-hazırda bizim koordinatorlarımız gətirəcək. Polkovnik leytinant Əfqan Əbdürrahmanovun əşyaları. Əli bəy, mən istəyirəm ki, bu əşyalar haqqında... Sən özün danışasan, Məhməzim. Gətirim mən sizə əşyaları, elə oradan danışaq. Atanın əşyalarıdır və bunlar bilirəm ki, sənin üçün həyatda ən dəyərli əşyalardır. Əyləş, əyləş danışaq. Bir mikrofonu verək mənə zəhmət olmasa.
bir balaca yer eləməsən yanına gəl. Bu əşyalar təbii ki, o şəhidlik zirvəsinin ocalarından sonra sizə gətirildi, sənə verildi. Evdə başqa övladlar varmı səndən başqa, bacı, qardaş? Bacım var, məndən böyük. Səndən böyükdür. Bu əşyalar davamlı olaraq evdə anada mı qalır, nənədə mi qalır, yoxsa sənə mi verdilər ki, artıq bir bəysən, ailənin kişisisən, bu səndə olmalıdır, yoxsa öz istəyinlə mi özündə saxlamısan? Mənim üçün çox maraqlıdır ki, necə qarşılamısan? Bax, bu əşyalara toxunanda nə düşünmüsən, nə danışmısan? O əşyalarla belə bəzən insan hisslərini bölüşür, danışır, toxunmaq istəyir həqiqətən. Çünki mənim öz atamın iş əlcəkləri memar olduğu üçün hər zaman iş əlcəkləri var idi. Bir də təsbihi var idi. Avtomobilinə və bir də əl yaylığı. Mən indiyə qədər o yaylığı yumamışam. Düz 12 il keçir onun vəfatından. Tək məndədir. Bilmirəm, kimisə bəlkə ağına gəlmədi. Mən qaç birinci avtomobilindən onları götürmüşdüm. Və necə təsbih, necə yaylıq, necə həmin iş əlcəkləri onu avtomobilin cibliyindən götürmüşdüm. Mən indiyə qədər onu bir paketə bağlayıb saxlamışam ki, iyi qoxusu getməsin. Yəni, ona görə də çox gözəl bilirəm bu hissləri. Çox həssas bir məqamdır insan üçün. Yaşından tez böyüyən uşaqlar var qarşımda. Yəni, ona görə də mənim üçün Əli bəyin o hissləri çox-çox önəmlidir ki, özü danışsın istəyirəm. Əvvəl onu deyim ki, bu əşyalarımız evdə atam üçün hazırlanan güşədə sərgilənir. Bu saat özümü bildiyim bilə atamın qolunda olan saatdır. Çox xatirələrimdə xüsusi olaraq yadımda qalıb, çünki bəzən olurdu, istəyirdim ki, papa, ver saatı mən taxım. Yəni, ehtiyacım olmasa belə götürürdüm, özümü daha güclü hiss eləyirdim. Bilmirdim, atamın xarakteristiklərini bu saatı mı bağlıydım, yəni necə? Böyümüş hiss edirdin özünü. Bəli. Bəzən olur, evdə ürəyim sıxılanda keçirəm Gülşənin qarşısına, tək-tək əşyaları götürürəm. Saatı taxıram, uşaqla oynayıram, tozunu alıram bəzən toz qonanda. Yəni, bir sözlə, bir növ keçmişə qayıtmağa çalışıram, işe yaramasa da. Belə. Bax, gözəl bir söz dedin ki, atanın bu saatini taxanda həmişə fikirləşirdim ki, daha güclüyəm. İndi də o saat sənə güc verirmi? Əlbəttə verir, sözsüz ki. Ki, çətindir danışmaq. Təbii, bilirəm, qurban səni, bilirəm. Və çox qürurludur, amma deyərdim, düzdür. Mən sənin qədər onun ağısını, acısını bilməsəm də, amma hər kəsin bir toxunan yeri, bir o ağrıyan yeri var ki, bu da şəhidimizin yəqin ki, üzərində olub. Bəli, müharibədə istifadə edir. Döyüş zamanı üzərində olan bir uçaqdır. Alətdir. Və burada nəyimiz var? Diplomlar mı, necə, yoxsa bu, medallar mı? Necə? Ölümündən sonra bizə təqdim olunan Vətən Müharibəsi Qəhrəmanı medalıdır. Ən ali rütbələrdən biridir. Sağlığında buna sahib olmasa da, mənim üçün onun ona aid olan ən önəmli əşyadır. Onun necə böyük bir insan olduğunu mənə xatırladır. Heç vaxt unutmayacağımın qarantiyasıdır bu əşya atamı. Bu qədər. Bəli, polkovnik leytinant Abdurrahmanov Əfqan Ağasəf oğluna ölümündən sonra verilən ən ali status, ən böyük zirvənin mükafatı. Ki, proqramın əvvəlində söylədiyim kimi, bu zirvə belə limitlidir. Hər kəsə yazılmaz. Bu şərəf, bu yol hər kəsin taleyinə çizilməz. Onlar seçilmişlərdir. Onlar bir ömür həyatımıza, yaddaşımıza, elə bizim də alın yazımıza həqq olmuşlardı. Amma nə gözəl ki, biz o acını az yaşlarından, uşaq yaşlarından, körpə yaşlarından yaşaya-yaşaya böyüdük və onun bəhərini də gördük sayələrində. İqidlərimizin, şəhidlərimizin sayəsində. Qısa aradan sonra yenə sizinlə bərabərik.
Zəfər Sədası Xor qrupu, bizim gözəl balalarımız yenə bizimlə bərabərdir. Dəyərli sənətkarlarımız qonağımız olacaq. Şəhid ailələri, şəhid anaları, ataları, özəlliklə bugün onlara daha çox yer ayırmışıq ki, incə səhərdən onların səsini, onların çağırışını, onların bugünkü yenə də qürurla ayaqda duraraq hər kəsin gözünə dik baxmaqlarını görəsiniz. Qısa aradan sonra. Unudulmayan 44 gün. 27 sentyabr 2020-ci ildə Hüzumçu Aviasiya bazasının Su-25 təyyarəçiləri döyüş tapşırığını alarkən hər kəsə sevinç hissini müşahidə etdim. Çünki bütün hərbi pilotlarımız Azərbaycanın işğal olunmuş ərazilərinin azad olunmasında iştirak etmək həvəsində idilər. O baxımdan tez bir zamanda döyüş tapşırığını aldığımızdan tez bir zamanda heyətlər, ekipajlar döyüş uçuşlarına hazırlandı və ilk döyüş uçuşlarını həyata keçirdi. İlk olaraq mən 27 sentyabr səhər saatlarında Kəlbəcər istiqamətində düşmənə məxsus birləşməyə aviasiya zərbələri indirdim. Kəlbəcər, Suqovuşan, Füzuli, Cəbrayıl, Xocavənd istiqamətlərində döyüş uçuşları icra etmişəm. Su-25 təyyarəsinin maksimum uçuş icazı verilən uçuş hündürlüyü 7000 metr olmağına baxmayaraq, bizim hərbi pilotlar 8000, 9000 və bəzən 10000 metr hündürlüklərdə döyüş açıqlarını icra etdilər. Həmin hündürlüklərdən çox əfsuslar olsun ki, qaçan namət düşməni görmək mümkün deyildi. Amma ki, digər bizim tədbiq elədiyimiz bombaların hədəflərə dəqiqliklə düşüb partlamasını müşahidə edə bilirdik. Bu 44 günlük müharibə bizim şanlı qələbəmiz, Cənab Ali Başkomandanın qeyd etdiyi kimi bizim şanlı tariximizdir. Unudulmayan 44 gün. Vətən müharibəsində son zərbələr, sonuncu döyüş və dönüş nöqtələri. Düşmənin hələ də yolunu gözlədiyi itkin erməni polkovnikinin aqibəti. Görüntülərimizi təqdim edən Bayraqdar bu gün də tapşırığa tam silah təchizatı ilə çıxır. Qumbara ilə səngərə atılan xüsusi təyinatlı. Qumbara çəkərək birbaşa düşmən üzərinə atıldılar. Füzuli bunkerlərində gizlənmiş erməni əsgərlərini darmadağın edən karusel taktikası. Düşmənin ordumuzu aldatmaq üçün gülünç metodu. Hərbi geyimli kuklalar. Əsnaf etsin kim bozlar. Dünyaya səs salan zəfərin eşidilməmiş həqiqətləri, göstərilməyən görüntüləri. Son döyüş bugün 14:25-də Xəzərdə. Müasir hərb tarixinin ən şanlı səhifələrindən biri Şuşa əməliyyatı. Mən orada Azərbaycan oğlunun gözündəki qığılcımı orada mən gördüm. Xüsusi təyinatlıların döyüş yolu. Bu artıq belə fikirləşir ki, bu yol keçilə bilməz. Ön sıradakı hərbiçilərdən müsahibələr. Görüşə girəndə özümü çox xoşbəxt hiss etdim. Döyüş zamanı çəkilmiş real qadınlar. Parlaq qələbənin pərdə arxası. Tankları Xankəndi yolusuna qoyub başlar. Bugün 15:10-da Şuşa, sən azadsan sənədli filmində. Biz Şuşanı qaytarmadıq təkcə. Biz öz şərəfimizi yerə qaytardıq. Adımız var, andımız var.
Təşəkkür edirəm uşaqlar sizə. Çox minnətdaram. Amma sizi yola salmadan öncə mən istəyirəm ki, bizə sənə qurban olum. Xəstələnmisən? Can. Mən istəyirəm ki, bir təşəkkür edək. Layihə rəhbəri Həcər Ələkbərova və Şəhid övladlarından ibarət Zəfər Sədası xor qrupu. Hamılıqla bir alqışlayaq balalarımızı. Onların çox ehtiyacı var buna. Çünki əziyyət çəkiblər, zəhmət çəkiblər. Haqqınızı bizə halal edin, məmkül balalarım və igidlər, gözəl-gözəl qızlarımız. Uş, sənə qurban. Mən istəyirəm ki, bir-bir özünüzü təqdim eləyəsiniz. Yaxşı balam, buyur, təqdim elə. Mən Ehtiram Orucov, Şəhid Ərşan Orucovun övladıyam. Atam 11 il idi ki, hərbiçi idi, yəni taksı. Atam və bütün şəhidlər 30 illik həsrəti 44 gündə son qoydular. Allah cəm bütün şəhidlərimizə rəhmət etsin. Buyur, gözəlim. Mən Şəhid Ərşan Orucovun qızı Ailə Orucova. Mən atamla fəxr edirəm. Atam bizim üçün döyüşdü. Mən Əhmədov Nur Mahmud qızı, Şəhid Əhmədov Mahmudun qızıyam. Mən atamla fəxr edirəm. Mən Zalov Nizami, Zalov Vidadinin oğluyam. Bütün şəhidlərimizlə fəxr edirəm. Bütün şəhidlərə Allah rəhmət eləsin. Mən Cəmal Quzadə, Şəhriyar oğlu. Atam 44 günlük müharibəsində döyüşüb. Atam aprel döyüşündə 2016-cı ildə döyüşüb. O, Qubadlı döyüşlərində şəhid olmuşdur. Atam çox mədəni, çox cəsur, qorxmaz bir insan idi. Allah bütün can şəhidlərimizə rəhmət eləsin. Mə
Mən ağalar vəzəkdən aid qızı. Mən atamla fərq eləyirəm. Çox təşəkkür edirəm sizə. Biz də sizinlə, həm də sizin dünyaya gəlişinizə səbəbkar olan o igidlərlə fəxr eləyirik. Sizi yola salıram və gözəl alqış istəyirəm onlar üçün. Demişdim, proqramımızın növbəti bölümünü şəhid valideynləri ilə davam edəcəyik. Bugün ən çox borclu olduğumuz insanlar əyləşib qarşımızda. Ən çox halallıq istədiyimiz insanlar əyləşib qarşımızda. Gəlişiniz üçün çox təşəkkür edirik. Qarşınızda baş əyirik. Məhəmməd Əli Əliyev. Şəhid Kərim Əliyevin atası. Ata, xoş gəldiniz. Ləzifə Cəbrayılova, Vətən Müharibəsi qəhrəmanı Sübhan Cəbrayılovun anası. Sümayə Məmmədova, Polkovnik Leytinant Sultan Məmmədovun anası. Hər biriniz xoş gəlib, səfa gətirmişsiniz. Baş tacımızsınız, and yerimizsiniz, bizə qalan ən dəyərli miraslardansınız. Çünki onların yadigarısınız. Bu yaşda, bu vaxtda mən oturum, böyütdüyüm oğul nazımı çəksin deyən yaşınız. Amma eyni zamanda böyük bir qürur var içinizdə, ürəyinizdə. Anım günü deyil də hər gün ən çox canı yanan, ürəyi sızlayan, içi paramparça olan insanlardansınız. Bir daha qarşınızda baş əyirik. Haqqınızı bizə halal edin. Bir ölkə olaraq, bir xalq olaraq. Bugün onların sayəsində biz və bizdən sonra gələcək nəsil, bizim övladlarımız belə rahat yaşayırsa, sizin haqqınız sayəsindədir. Çox təşəkkür edirəm sizə. Və Ləzifana, sözün bitdiyi an deyirlər. Belə bir söz var. Amma istəyirəm bugün o qürurlu səsini, yanan ürəyinə süzülən böyük bir acını qürurla ifadə edəcək səsini eşidim. Gəl. İlk öncə, Müsalə xanım, sizi salamlayıram, rəhbərliyi salamlayıram. Çox sağ olun bugünkü gündə, bizim qürurlu günümüzdə, anım günümüzdə bizi bura dəvət etdiyinizə görə çox sağ olun. Mən Sübhan haqqında o qədər demə danışmaq olar. Ancaq o bizə, mən Sübhan 37 il yaşadı qızım. 37 ilin 20 ilini xüsusi təyinatlarda qulluq elədi. Mən Sübhanımın qəhrəman, necə qəhrəman olduğunu şəhid olandan sonra bilmişəm. Necə oğul, mən 37 ildə onu necə o qəhrəman böyütdüyümdən xəbərim olmayıb. Nələrə qadir olduğunu? Nələr olduğunu qadir. Onun şəhid olandan sonra onun yoldaşları gəlib danışırdı ki, ən ağır döyüşlərdə, ən çətin döyüşlərdə, çünki onun təcrübəsi çox idi. Ona görə də həmişə o qabaqda öndə gedənlərdən olubdu. Allah bütün şəhidlərinizin yerini cənnət məqamlarını cəyləsin. Mən, Sübhan mənə ən Ali adı, şəhid anası, vətən müharibəsi qəhrəmanı andı verdi. Mən qürur duyuram. Öz övladımla, bütün şəhid balalarımızla, Allah özüm onları böyüdən anaların qarşısında baş əyirəm. Bütün şəhid valideynlərin qarşısında baş əyirəm ki, bizim balalarımız alnımızı açıq elədi, üzümüzü ağ elədi. Alınan torpaqlarda bizim balalarımızın öz payları var. Bəli, ona görə də haqları var. Allah bundan belə Azərbaycan xalqına müharibə göstərməsin. Bayrağımız ucadan uca olsun. Səngərdə olan balalarımızı qorusun. Qazilərə Allah şəfa versin. Bütün şəhid valideynlərinə səbir diləyirəm.
Balalarımıza da. Ailəli idimi? Bəli, iki evladı vardı, bir oğlu, bir qızı. Balacadır uşaqları? Yox, bir oğlu 11-ə keçib, qızı 9-a. Allah can sağ olsun. Çox sağ olun, Allah razı olsun, çox sağ olun. Səbir versin, gözəl çox sağ olun, Allah. Qızım, çox sağ olun, Allah kömək. Onun balalarının xeyrini, amin, amin, çox sağ olun, qızım, çox sağ olun. Və Məhəmməd atanı eşidək. Buyurun, mikrofon var sizdə. Mikrofon var, yaxan mikrofon. Çox sağ olun. Mən də sizə öz təşəkkürümü bildirirəm, bir şəhid atası kimi. Rəhbərinizə öz minnətdarlığımızı bildiririk. Qonaqlarımızı salamlayıram. Mən də xüsusi təyinatlı qüvvələrin mənsubu Azərbaycan Bayraq Ordeni Şəhid Kərim Əliyevin atasıyam. Və özünü yoldaşlarına görə fəda edən Kərimin atasıdır hal-hazırda qarşımızda. Yəni, bir addım öndə böyük bir faciə var və hər kəs şəhid ola bilər, hər kəs canını itirə bilər. Kərim özünü o bəlanın, belə deyək də, faciənin üstünə atır. Allah sizə səbir versin, ata. Sağ olun. Deməli, bizim ailəmiz hərbiçi ailəsidir. Ən son beşiyimiz də Kərim olubdur. 99-cu ildə yaranan xüsusi təyinatlı qüvvələr bildiyimiz kimi ulu öndərimiz tərəfindən təməli qoymuş bir xüsusi təyinatlı qüvvələrdir. Onlara hətta ölüm mələkləri də deyirlər. Bəli. Bu günlərim hər birimizə məlumdur ki, 44 günlük vətən müharibəsində mənfi düşmənə qarşı döyüşlərdə əfsanəvi tabor adı daşıyan bir taborun xidmətçisi olub Kərimdə. Biz hər birimiz istər o əfsanəvi adı alsalar da, almasalar da, yəni öz borclarını devlət üçün, millət üçün yerinə yetirdilər. Kərim haqqında danışmaq çətindir. Ona görə çətindir ki, 22 yaşı vardı. Məhz xalq arasında 20 yaşında bu günlərim vətən üçün can qoyan bir evladın tanınması hər bir şəhid valideyn üçün bir qürur verici bir andı. Onun 19 oktyabr Xocavənd istiqamətində gedən döyüşləri əfsanəvi taborun son döyüşü, yəni ona görə deyilir o əfsanəvi taborun son döyüşü. Yəni orada ilk yaralanmasına baxmayaraq, yəni bizim bayaq vuruladınız, adını qeyd etdiniz, vətən müharibəsi qəhrəmanı Cəbrəliyev Süfan çıxartmışdı onu geriyə. Artıq orada bir müddət dayandıqdan sonra özünə gəlib və yenidən öz silahını götürüb döyüşə qatılmışdı. Və həmin istiqamətdə düşmənin, bildiyimiz kimi, onların çox böyük bir siyasətləri olmuşdu cəbhə bölgəsində yaratdıqları sədlər barəsində. Yəni onlar həmin sahənisi şumlayaraq ki, bizim ordumuz orada ləngiyərək, yəni onlar bizə qalib gəlsin deyənə, o zonanı tam şəkildə şumlamışdı onlar. Kərim bir müddətdən sonra o şumluq sahəsini keçən zaman bir daha vırılmışdı. Özü özünə sarğı qoyaraq yenidən döyüşə qatılıb. Axırda öz hərbiçi yoldaş, baş leytenant Hidayət müəllimin dediyinə görə, yəni orada bir həmin leytenanta xahiş edərək ki, artıq siz yaralılarımızı çıxarın. Mən düşməni son damla qanıma qədər bu səngərdə yəni gecikdirəcəm. İstər-istəməz atış olan zaman düşmən ani moment də olsa, dəqiqə də olsa əylən zaman gecikir. O gecikmə zamanı da özünü qurban verir bizim bu hər dəfə. Yaralılarımız və yaxud da şəhidlərimizi çıxartmaq bir balaca imkanlı olur. Afrin mənfir düşmən səngərə daxil olduqdan sonrasına yeri müəyyən etmişdi ki, bu istiqamətdən bunlara atış gəlir və həmin istiqamətə əl qumbarası ataraq istəmişlər ki, Kərimi sustursunlar və əsir götürsünlər. Hə, buna nail ola bilməmişdilər yəni. Kərim son anda öz əl qumbarasından istifadə edərək mənfir düşmənləri məhv edib şəhid zirvəsini ucalmışdı.
Allah cəm şəhidlərimizə rəhmət eləsin. Mən 92-ci, 93-cü, 94-cü illərdə keşfiyyat taborunda xidmət etmişəm Qarabağ bölgəsi üzrə. Məndə xüsus təyinatların, o vaxt xüsus təyinatla adlanırmırdı. Mən öz xidmətimi seyir devrindən başa vurduqdan sonrasına təhsilimi Azərbaycanda aldıqdan sonra Qarabağ bölgəsi üzrə kəşfiyyata daxil olmuşam, orada xidmət etmişəm. Kərim də mənim yolumu davam elətdirdi. Allah sizə can sağlığı versin. İnanın ki, siz danışdıqca mənim beynimdən, ürəyimdən, belə deyək də, ağlımdan gələn o sözlər ki, deyir, yaxşı oğul elə yaxşı atanın yolunu gedər, qəhrəman atanın qəhrəman oğlu yetişib. Və düşünürəm ki, hər bir Azərbaycan ailəsində də bu olmalıdır. Bu mədəniyyət, bu əxlaq, bəli, bu kişilik yolu, bu vətənə sevgi yolu cücərməlidir. Bu tərbiyə, bu əxlaq üzərində böyüməlidir oğullarımız, igidlərimiz. Böyüm oğlum da. O da hərbiçidir. Son damla qanına qədər döyüşənlərdən biri olub. Yəni, uzun müddət hərbidə xidmət edib. İndi hal-hazırda veterandır. Yəni, təxris olunmuş bir ehtiyatda olan bir. Allah sizə can sağlığı versin, Məhəmməd ata. Sağ olun. Vətən fədaisi olan bir ailə. Bəli. Hər birimiz əsgər olduq məhz 44 günlük müharibəmizdə, amma bütünlükdə həyatını, ömrünü, o gözünü açandan, dünyanı görəndən nə görmüsən, haranı gəzmüsən, nə yaşamısan deyəndə yalnız vətən üçün çalışmışam, vətən torpağı görmüşəm, vətən səngəri görmüşəm deyən ailə, bax, məhz Məhəmməd Əli atanın ailəsidir. Və mən istəyirəm ki, Sumayə ananı eşidim. Sumayə ana polkovnik leytenant Soltan Məmmədovun anasıdır. Allah sizə ömür versin, Sumayə ana. Eşidim sizi. Mikrofonunuz var, danışın. Mən də əvvəla sizi öz təşəkkürümü bildirmək istəyirəm ki, bizi bura dəvət etmişsiniz, sizin komandanıza. 27 sentyabr, anım günü. Bu günü xatırlamaq, bu gün haqqında söz demək mənim üçün çox çətindir. Qəlbimdəki hüznü, kədəri sözlə ifadə edə bilmirəm. Evlad itkisi, evlad acısı çox da çətindir. Övlad itkisinin yerini qəlbin dərinliyində heç bir şey əvəz edə bilməz. Ancaq biz analar, valideynlər övlad itkisini gördük, amma bir təsəllimiz var. Onların yadigarları, bir də alınmış torpaqlarımız. Biz bu alınmış torpaqlarımızla təsəlli tapırıq. Allahdan arzım budur ki, bu gündən sonra bizim xalqımız, millətimiz bir də ağrı acı görməsin. Gələcək analarımız üzülməsin. Onlar öz evlatlarını ağrısız, acısız böyütsünlər. Aydın səmamızın altında böyütsünlər. Ancaq bir şeyi unutmasınlar ki, onların yolunda, işıqlı gələcəyi uğrunda şəhidlərimiz var. Şəhidlərimizi unutmasınlar. O şəhidlər ki, onlar vətənimizin torpaqlarında canlarını qoyub, üç rəngli bayrağa sarınıb gəldilər analarının üstünə. Al-hazırda bizim alınmış torpaqlarımızda həmin üç rəngli bayraqlarımız ucalır. Mən səmimi deyirəm, həmişə o bayraqları harada ucalan görürəmsə, elə hiss edirəm ki, bizim şəhidlərimizin ruhu da o bayraqlarının o torpaqlarda, o yüksəkliklərdə ucalır. Çox da düz hissedirsiniz, çox da elə, doğru hissedirsiniz. Həmişə hiss edirəm ki, o torpaqlarda onlar ucalır. Mən də şəhidlərimizə Allahdan rəhmət diləyir, onların ruhu qarşısında baş əyirəm. Bütün şəhid valideynlərinə səbir diləyirəm, Azərbaycan xalqına səbir diləyirəm. Nə deyim valla? Allah sizə can sağlığı versin. Öncəliklə onu da xatırlatmaq istəyirəm ki, Sumayə ana həmçinin ibtidai sinif müəlliməsidir. Millərlə, milyonlarla şagirdlərə bəli, vətən sevgisini bəli, aşılayan vətən sevgisini ilk müəllimə olmuşsunuz. Bəli. İlk A hərfini, ana sözünü, vətən sözünü yazdıran müəllimi olmuşsunuz. Elə mən sizin övladınız da bax sizə belə bir qürur yaşatmalı idi ki, bir Azərbaycan müəlliməsinin hər bir ailənin balasına ana olan, müəllimi olan bir bəli, ananın yenə də qürurlu ayaqda durmağı. 26-cı günü onun ailəsi onu yola salanda mən orada döylədim naftalanla. Onu da demiş, ailəsinə demişdi ki, nə gözünüzün suyunu axtırsınız, biz ölməyə getmirik, almağa gedirik. Düzdür. Onlar getdilər, aldılar, alınmış torpaqlarımızı geri qaytardılar. Ancaq özləri geri qayıtmadılar.
Onlardan ancaq yadigarları qaldı. Amma yenə də ölmədilər. Bəli, ölmədilər. Onlar var, həmişə yaşayır, bəli, şəhidlər ölməz. Siz nə qədər ki varsınız, bizə mütləq ki onları yaşadacaqsınız, bəli, xatırladacaqsınız. Onların balaları, ailələri, olmayanların mirasları olsun. Biz, bax, elə hal-hazırda yeridir, məqamıdır ki, mən Xəzər televiziyasında çəkilmiş bu... Dünəndən bura həqiqətən də hər kəsin diqqət mərkəzində olan və minlərlə, milyonlarla insanın gözəl xoş sözləri, nə gözəl bir ideya, nə gözəl bir iş ortaya çıxarmışsınız dedi. Məhz o video çarxı təqdim edim. Məhz onların yaşamağı ilə, onların var olmağı ilə bağlı istəyirəm ki, bax, sizinlə bərabər o video çarxı izləyim və sizin fikirlərinizi alacağım. Onlar bizə baxırlar, onlar... Cənnətdədirlər, onlar sağdılar, onlar var, yaşayırlar. Bugün belə hansısa xətadan, bəladan Azərbaycanı, vətəni, torpağı yolunu kəsib o şəhərdən şeytandan qoruyan ən gözəl qüvvələrdir onlar. İkili ekranda istəyirəm biz təqdim edək hal-hazırda, zəhmət olmasa. Da sənə. Dedin cıdır düzünə səndən qabaq çatacam. Gəldi məndən qabaq çatdı. Ay bala, sən bilmirsən qardaşın söz verdi eləyir. Oğulsun, buralar doğurduğunu çox gözəl imiş. Hə, çox gözəldir. Amma heyif hər adam gəlib buraları görə bilmir. İnşallah bizdən sonra çox adam gəlib görəcək. Salam, qardaşlar. Salam. Salam, əskər. Tanıya bilmədi, hansı bölüydən sən? Birinci sabor, ikinci bölü. İkinci bölü? Hə, nə olub ki? O, sizdə bir əskərin əfsanəsi gəzir, bütün bölüyü xilas eləyib. Amma axırda özü şəhid olub. Hə, düzdür. Əsgər mənə. Qardaşım, sən tarix yazmısan. Tarixi mən yox. Biz hamımız yazmışıq. Görürsən, bizi unutmayacaqlar. Siz bizə vətən həsrətini unutdurduz. Biz sizi unudarıq mı? Söz veririk. Yaşadıqca biz, yaşayacaq hər bir şəhidimiz. Düşünürəm ki, Xəzər ailəsindən bugün bütün Azərbaycana gələn ən gözəl mesaj idi bu. Bəli. Şuşa, Cıdır düzü və cənnət təsəvvür olunub. Cənnətdə olan igidlərimiz, şəhidlərimiz. Həqiqi qadırlar. Yəni, bu son döyüş vaxtında birinci tabor qeyd olunur orada. Yəni, birinci tabor həqiqətən də Ali Başkomandanın tərəfindən verilən tapşırıqları çox uğurla yerinə yetirirlər. Orada göstərilən bir qadır var ki, yəni öz əskər yoldaşlarına görə canlarından keçirlər. Bu bizim birinci taborda o real yaşanmış bir döyüş olub. Təbii ki, faktlara əsaslanaraq çəkilir əslində. Bayaq sizin də söylədikləriniz, danışdıqlarınız və düşünürəm ki, hər bir şəhid anası, hər bir şəhid valideyni, şəhid övladı, xanımı baxanda orada öz balasını, öz atasını, öz yarını, öz həyat yoldaşını görüb, hə, bu filankəsin ruhudur deyəcək və elə bu video çarxda bir ömür boyu, bir bu tarix var olduqca, yaşadıqca yaşayacaq. Çünki bu bir təsəlli yerimizdir. Onlar cənnətdədir. Onlar bizi görürlər, baxırlar. Onlar sağdılar, ölmədilər. Şəhidlik Peyğəmbər deyimində belə ən ali, ən uca zirvədir. Ölməyən, heç vaxt unudulmayan bir zirvədir. Şünəyə xanım, istəyirəm bu məqamda sizi dinləyək. Bir şeir gəlsin,
gözəl səsinizdən, avazınızdan. Qarşınızda baş əyirəm. Çox sağ olun. Sizlərin qarşınızda çıxış eləmək mənim üçün çox çətindir. O şəhidlərimizin hər birinin həyatı özü böyük bir ssenaridir, özü böyük bir filmdir. Hər birinin həyatından götürüb bir böyük ssenari yazıb bir film çəkmək olar. Onlar bizim qürur yerimizdir. Nə qədər ki Azərbaycan var, onlar həmişə yaşayacaq. Həmişə. Mikrofon bu mikrofon olacaq. Can, mikrofonunuzu ala bilərsiniz, bəli. Mən müraciət edim bizim musiqiçilərimiz. Çox təşəkkür edirəm, xoş gəlmişsiniz. Müşahidə etsinlər sizi. Tarda ifa edəcək Mədəniyyət və İncəsənət Universitetinin müəllimi Ramin Rızayev, kəmançı ifaçısı Rauf Məsimov. Hər ikiniz xoş gəlmişsiniz. Müşahidə edək və sonra Hüseyin xanım sizin rol aldığınız film Qütb Ulduzu filmindən biz görüntüləri təqdim edirik şəhid anası obrazına. Elə görüntülər gəlmişkən biz danışaq sonra ifaya. Şəhid anası obrazını canlandırır Hüseyin xanım. Bu diplom işidir. Şirin Əhmədovun. Nə qədər çətin olsa da bir aktrisa olaraq çox çətin idi. İşinin öhdəliyindən. Çox, orada bir ağır səhnə var, çox çətin idi. Burada atanı susqun vermişdilər, yəni dərdini içində yaşayır. Atalar bəli, çox vaxt belə yaşayır acısını. Çox zaman susqun olurlar dərdlərin içində. Amma ananı daha çox emosional vermişdilər və o da çox ağrılı bir səhnələr var. Hətta onu çox paylaşıblar. Bu diplom işidir əslində, tələbə işidir. Tələbə öz puluna çəkib bu filmi. Təsəvvür eləyin, Şirin Əhmədov. Və mənim orada qolumdan tutan həqiqi şəhid anasıdır. Bəli, Şəkidə çəkilib bu. Təsəvvür eləyin ki, mən o səhnəni oynayanda o qadın mənə deyir ki, can, can, can. Sanki o, bəli, çox çətin idi. Çox çətin idi. Gözəl kadrdır. Mən hələ başqa bir kadr da var orada. Bizim deməli, əfsanəvi Tabuk şəhid olan zaman bir həftə orada qaldılar. Mənfir düşmən onların hamısını dəfin eləmişdilər. Yəni, bir həftə öncədən məlumat daxil olan zaman analar evdə səbirsizliklə öz evladların şəhidliyini gözləyirlərdi. Yəni, onları mən qəbul eləmişəm orada həmən zaman diagnostika mərkəzində, Füzuli rayonunda. Yəni, o kadra baxanda öz balanız da onların arasında. Bəli, öz evladım da onların arasındaydı. İndi bu kadra baxanda gəlir yadıma şəhid anaları düşür ki, yəni şəhid anaları o bir həftə müddət ərzində hər birinin gözü yol çəkib, yol gözləyiblər ki, yəni indi evladlarımız yenə aynı 23 günü ümumi ordu tərəfindən o həmin istiqamət alındı, bizim evladlarımızı torpağın altından çıxardıb gətirir. Hamısını dəfin eləmişdi düşmən. Öz ad gününə gəldi. Öz ad gününə şəhidliyin zirvəsinə yüksəldi. Şəhidliyin zirvəsinə yüksəldi öz ad günündə. Həm ad gün oldu, həm də şəhidliyin. Çox çətindir, çox. Allah səbir versin. Allah səbir versin. Başqa deyəcək, heç bir sözümüz yoxdur. Qarşınızda acizik. Çox. Adları kimdə günləri oldu hər birinin. Əfsanələrə döndülər. Əfsanə kimdir? Əfsanə oldu. Bəli. Amma mən deməzdim əfsanədə onlar. Onlar gerçəyimizdir. Bəli. Onlar dünənimiz, bugünümüz, sabahımızdır. Yaşayırlar, yaşayacaqlar. Xəzər televiziyasının o təqdim elədiyi video rolik o qədər gözəldi ki, inanın ki, mən iki dəfə Şuşaya getmişəm, orada olmuşam. Mən elə bilirdim ki, elə burada hamısı o şəhidlərimiz burdadır. İnsan onu hiss edir, başa düşürsünüz. Mümkünsüzdür ki, orada o rahat. Baxırsan torpaqlara həm qürur hissi keçirirsən, həm də bilirsən ki, burada qanlar tökülüb. Amma onlar necə qürur hissi yaşayırdılar və biz o hissləri yaşadıq həmin o Şuşa alınanda, necə o paylaşımlar olmuşdu əsgərlərimiz tərəfindən. Onları biz hər dəfə o Şuşaya gedəndə, Qarabağa gedəndə, Cəbrayılda da olmuşam, Qarabağ zonasında olmuşam. Yəni, hər dəfə o hissləri keçiririk biz hamımız. İnanın ki, biz şəhidlər ölmür. Həqiqətən şəhidlər ölmür. Onlar həmişə yaşayır. Evladımız da ağır acını çəkirik, amma oğul vətən üçün doğulur da. Vətən vətən üçün doğulur. Alqış eləyəndə deyirsən ki, vətənlə layiqli evlad olsun. Bunlar da vətənlərlə layiqli evlad oldular. Bəli.
Bu da Abdullah Qurbayının şeiridir. İndi bilmirəm necə deyə biləcəm. Ətəyi göy yaylaqlar, zirvəsi qarlı dağlar. Hasar hasar vüqarlı, axar axarlı dağlar. Ay səngərli qalalı, polad arxalı dağlar. Qartal olub zirvənə uçanlarım var mənim. Vətən deyib canından keçənlərim var mənim. Şəhidlər xiyabanı, ağ birçək anaya bax. Vaxtsız qara geyinən o yalqız sonaya bax. Tabut üstə bayrağa, ulduza bax, aya bax. Şəhadət şərbətini içənlərim var mənim. Vətən deyib canımdan keçənlərim var mənim. Biz ölsək də yaşasın ana vətən əbədi. Mamır olub qayada bizik bitən əbədi. Sil gözünün yaşını qara girəm. Bu nədir? Torpağı ana kimi qucanlarım var mənim. Vətən deyib canımdan keçənlərim var mənim. Qələbə qandan keçir, möhkəm dayan Qarabağ. Lalələrdən don geyin, lala boyan Qarabağ. Köçən ellər qayıdır, köçən ellər qayıdır. Oyan, oyan Qarabağ. Qəlblərə, ürəklərə köçənlərim var mənim. Vətən deyib canından keçənlərim var mənim. Qəlblərə, ürəklərə köçənlərim var mənim. Vətən deyib canından keçənlərim var mənim. Vətənimdir, vətənimdir, vətənim. Könlümün sevgili məhbubu mənim. Vətənimdir, vətənimdir, vətənim. Çiçəklər çiçeklerle hoş geçin, gülü incitme gönül. Bir kuru meyve için kolu incitme gönül. Karışma hikmetine, sahibi hürmetine, kulu incitme.
etme könül, kolu incitme könül, kolu incitme Çox təşəkkür edirik Fərqanə xanım. Səsinizə sağlıq, ruhunuza sağlıq. Bu Fərqanə xanımın öz ürəyindən gələn bir qatqısı oldu ki, şeirdən bir güc alaraq, bir ilham alaraq gözəl bir əlavəsi oldu. Çox təşəkkür edirəm. Ay, nə qədər ağır olsa da, amma analarımız, atamız sizi Çox böyük sevgi ilə dinlədilər. Siz ifa eləyəndə mən onların gözlərinə baxırdım. Rəmvəsin ifanızla davam etmək istəyirəm. Hal-hazırda bir musiqi dinləyək sizdən. Thank you.
Çox təşəkkür edirəm, Ramin bəy. Hər birinizə ayrı-ayrılıqda çox təşəkkür edirəm. Var olun, Fərqan xanım, minnətdarıq. Hüseyin xanım, çox təşəkkür edirəm. Yeni işlər, yeni uğurlar, yeni layihələr yaranacaq və hər birinin içində bir vətən sevgisi olacaq. Çünki Azərbaycan adı altında, adının içində belə canından canlar getmiş igidlərin qanı, onların sevgisi, onların vətən eşqi var. Çox dəyərli şəhid ailələri, şəhid valideynləri, bir daha qarşınızda baş əyirik. Çox sağ olun. Sizə borcluyuq. Var olduqca, sağ olduqca, çok ayaqda çok olduqca, Azərbaycan var olduqca biz sizə borcluyuq. Biz şəhid valideynlərin gözyaşları bizim Azərbaycan xalqımızın gülər üzüdür. Biz nə qədər gözyaşı axıtsaq, vətənimizin sevgisidir. Onların gülər üzləri. Bir daha çox sağ olun. Çox təşəkkür edirik. Var olasınız. Haqqınızı halal edin. Çox sağ olun. Həqiqətən düşünürəm o günləri, 44 günlük müharibəmiz. Və o dönəmlərdə hər gün ciddi rejimdə hər birimiz bir əskər idik. Şov proqramlarımız, gündəlik əyləncələrimiz, xoş maarifləndirici mesaj ötürməmiz, hər şey çevrilib bir siyasi tərəfinə, bir siyasi belə deyək də, quruma, bir vətən eşqinə, bir vətən davasına çevrilmişdi. Hər birimiz bir əskər olaraq öz işimizdə idik. O günlərdə efir günlərimi xatırlayıram. Hər saniyə, hər an Cənab Ali Başkomandanımızdan tweet gözləyirdik. Bəli, bəli. Bir xalq olaraq, bir ölkə olaraq hamı gözləyirdi. Bircə saniyə paylaşım olan bəli. Kimi bütün xalqın, bütün ölkənin üzünə gülüş gəlirdi. Filan-filan rayonlar azad bəli. Oldu. Və yaxud da bir acı xəbər alan kimi o sevincimizə bir hüzün səpilirdi. Bir sakitlik, bir sükut çökürdü. O günlərdə biz şəhid ailələrinin göz yaşını bəlkə də sevincək qəhqəhələrimizlə, azadlıq eşqi ilə, gözlərimizdə vətən həsrətinin parlaması ilə qeyd eləyirdik. Amma bir tərəfdə də ürəklər paramparça, sızıldayan, küskün qalan, bir küncə, bir köşəyə qısılıb qalan sevgilər var idi. Amma bütünlükdə bu sevginin adı vətəndir axı. Vətən. Hər kəsin bir vətən anlayışı var. Hər kəs bir cür anlayır vətən sözünü. Kimi anamdır deyir, kimi balamdır deyir, kimi vətən torpağımdır deyir. Amma artıq onlar üçün vətən şəhid balasıdır. Şəhid adıdır. Vətən. Beş hərifdən ibarətdir. Bir əldə beş barmaq var. Biz həmin gün bu beş barmağı bir araya gətirib bir yumruq olduq. Həmin məşhur dəmir yumruq. Dəmir yumruğumuz hər zaman zirvədə qalsın. Dəmir yumruğumuz hər zaman hazır ol çağırışına bax belə cavab versin. Necə ki, 44 günlük müharibəmizin, vətən savaşımızın, 30 illik həsrətimizin zəfəri kimi. Zəfər yolun hər zaman uğurlu olsun Azərbaycan. Zəfər yolun ta Zəngəzura qədər getsin Azərbaycan. Zəfər yolun bundan sonra yaşayacaq hər bir Azərbaycan övladına örnək olsun Azərbaycan. Zəfərin daimi olsun. Üç rəngli bayrağı ilə, aylı ulduzlu bayrağı ilə şəhidlik zirvəsini daim baş ucunda tutan Azərbaycan. Vətəni sevməyən insan olmaz. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsdə vicdan olmaz. Ay, ay, dadi bəl. Ay, ay, mələk. Sən məni köksümdə çarpan ürəksən.
mən səni göksündə kiçik bir zərrə mənə qanat verən Dönmərik bu yoldan bir, dönmərik bu yoldan bir, bəllidir məqsədim bir.